Şəkidə piyadanı maşın vurub, hadisə axşam saatlarında rayonun aşağı Göynük kəndi ərazisində baş verib. Baş Göynük kənd sakini 58 yaşlı Balabəy Allahverdiyev yolu keçərkən minik maşını ilə vurulub. Qəzanı törədən sürücü hadisə yerindən qaçıb. Zərər çəkən müxtəlif dərəcəli bədən xəsarətləri ilə Şəki rayon mərkəzi xəstəxanasına çatdırılıb, ona sağ aşağı ətraflarının sınığı diaqnozu qoyulub və müalicəsi davam etdirilir. Piyadanı vuran VAZ-2106 markalı avtomobilin sürücüsü Ruslan Zeynalov isə məsuliyyətdən yayına bilməyib və polis tərəfindən saxlanılıb. Faktla bağlı araşdırma aparılır.